Ենթա ժողովուրդ էսի գապանի 126 հենակետնա, ես հենակետի հրամանատարն եմ, ես Արամն էլ մեր փոստի տղեկից է, պատերազմով անցած, Արամ ջան ցույց տուր, ի՞նչ պայմաններում է զորքս տեղ ապրում, էսի Զանգիրանի մոստ. Sosial şəbəkələrin erməni seqmentində Ermənistan ordusunun Azərbaycanla sərhəddə yerləşən Qafan şəhəri yaxınlığında hərbiçilərin acınacaqlı vəziyyəti barədə yayılan video geniş rezonans doğurub. Ermənistanın hərbi polisi və prokurorluğu məsələ ilə bağlı istintaq başladıb. Post komandiri isə hərbi polis tərəfindən saxlanılıb. Kanal 13 Haqqın.az istinadən xəbər verir ki, Ermənistan kütləvi informasiya vasitələri orqanlarında yayılan məlumata görə videoda bir qrup hərbiçi postlarındakı vəziyyətin acınacaqlı olduğunu, radio və digər lazımi cihazların olmadığını bildirib. Qafan onsuz da təslim olduğu üçün geri çəkilməyimiz əmr edilib. Hər tərəfdə türklərdir. Üç tərəfdə onların postları yerləşir. Hər postda 50-60 nəfər var və bizdə isə cəmi 9 nəfər deyə erməni hərbiçilərdən biri qeyd edib. Qafanın təslim olması ilə bağlı qalmaqallı videonun çəkildiyi nəzarət məntəqəsinin komandiri gecə yarısı hərbi polisə çağırılıb. Bu barədə hüquq müdafiəçisi Ruben Melikyan özünün Facebook səhifəsində məlumat verib. Bir çoxunuz bugün Qafandakı mövqelərimizdən biri ilə bağlı məsələləri gündəmə gətirən videoya baxmışsınız. Nəzarət məntəqəsinin komandiri Artak Artunyan gecə yarı hərbi polisə çağırılıb. İndi birlikdə gedirik deyə Melikyan qeyd edib. Hüquq müdafiəçisi bildirib ki, polisə çağırılmanın səbəbi tam olaraq açıqlanmayıb. Belə ki, problemin ictimailəşdirildikdən sonra yerli hökumət tərəfindən qismən həll edildiyi bildirilirdi. Sözü gedən video 44 günlük Qarabağ müharibəsi zamanı məğlub olan erməni ordusunun qalıqlarının nə qədər acınacaqlı vəziyyətdə olduğunu göstərir. Azərbaycan Dövlət Sərhəd Xidmətinin qoşunları tez bir zamanda Ermənistanla dövlət sərhəddində möhkəmlənərkən və onlar üçün təhciz edilmiş kazarmalar və müşahidə məntəqələri qurarkən Ermənistan tərəfinin sərhəd ərazilərinə nizamsız könüllü dəstələrinin yerləşdirilməsi bu faktı bir daha təsdiqləyir. Artem Ço. Elə kurs, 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 elə kurs